Salam kanalımızın dəyərli kanal izləyiciləri, xoş gördük hər birinizi. Bu gün mən sizlərə Masazır qəsəbəsində 369 nömrəli bel otobüs həttinin yaxınlığından yeni tikilmiş məktəbi göstərəcəyəm. Tam yaxınlığında gördüyünüz ki, 6 nömrəli məktəbdir. Məsafəsi 200-250 metr məsafədə yerləşir. 4 otaqdan ibarət, 2 mərtəbəli həyət evimizdən mən sizi tanış edirəm. Evimizin giriş qapısıdır. Evimiz qapçalıdır. Onu da nəzərinizə çatdırım. 4 bük tərəf, qoşa hörgü, mərtəbələr arası isə monolit betonlatəciz olmuşdur. Evimizin xarici görkəmi, evimizin həyət yanı sahəsi rahatlıqla 2 avtomobil daxil olur. Tamet daşla döşənmədir, mərkəzi kanalizasiya sistemi çap olunubdur. Mərcuddur, onu da nəzərinizə çatdırım körsülüdür. 5 daş körsü üzərində inşa edilibdir. Bu hissə sizə mə giriş olan hissədir. Burdan da çəkib məzənim təqdim edim dəyərli izləyicilərimiz. Hündür bir ərazidə yerləşir, yerləşir, quru səhtədir. Onda nəzərinizə çatdırım, gördüyünüz kimi götkü tərəf qoşulduğu da inşa edilibdir. Kombi xətləri çəkilib onda proqtorda yerləşdirilsə, qaz xəttinə qədər, elektrik xəttinə qədər çəkilibdir. Tarsovka emüsyadır. Onda nəzərə yaz çatdırım. Bax. Bütün komka xətlər hamısı mövcuddur. Piləkənlər, ağlay daşlar, üzlənmədir, balansiklər. Qədər hamısı üzlənibdir. Burdan da məsəl evimizin həyət yanının sahəsini bir dəfə çəkib təqdim edim. Evimiz təcili olaraq satışa çıxılıbdır sənət kupçudur. Bir başqa material qaydada alıq sadə olacaq. Həm də nəzərinizə çatdırım, evimizdə tamamlanma işləri qalıbdır. İndi isə bizim tərəfimdə mən sizi yaxından tanış edim. Evimizin giriş olan dəhliz olan hissəmizdir. Giriş olan hissə də yetərincə genişdir. İkinci mərtəbəyə qalxmaq üçün pütəkanımız birinci mərtəbədə yerləşir. Bizim bir geniş qonaq otağımız, mətbəximiz, hamam otağımız Və üç yataq otağımız evimizin ikinci mərtəbəsinə yerləşir. Gördüyünüz kimi dəyərli izləyicilərimiz, evimizdə tamamlanma işləri, aboy, laminat və qapılar qalıbdır. Onda nəzərinizə çatdırım ki, alıcının istəyinə uyğun olaraq laminat rəng seçimi, qapının rəng seçimi və divar kağızlarının seçimini də etə bilərlə etmək mümkündür. Burdan da gördüyünüz kimi köşe hörğüdür, pəncərəsi şəbəkə öz həyətinə baxır. Kommunixətlərinə qədər çəkilibdir, TV internetinə qədər çəkilibdir. Tavanı belə gördüyünüz kimi alçıpan kvadrat fiqurla yığılmış tavandır. Çox genişdir. Abonelar da burada alınıbdır. Onda nəzərinizə çatdırım, sadəcə maksimum 1 həftə, 10 gün ərzində təhvil veriləcək evimiz. Qonaq otağının kvadratı təxminən 30 kvadratdır, çox geniş bilirik. Qonaq otağımızdır. Mətbəx də yetərincə genişdir. Bu evimizin mətbəxidir. Döşəməsi metlaq döşəmədir, isti polla təchiz olunubdur. Gördüyünüz kimi mebel arası kafeynə qədər vurulub, bütün komkaktlar hamısı çəkilibdir. Buradan da mən sizə göstərdim qoşa hərgüdür, dəyərli izləyicilərimiz, dörd bir tərəf qoşa hərgü. Mərtəbələr arası isə manolit betonlar təfsisi olunub. Piləkanın altını isə dəyərli izləyicilərimiz əlavə kladovka üçün nəzərdə tutulub ki, artıq əşyaların yığılması üçün. Bura sevimizin hamam otağı, sanitari qovşağıdır. Tavanda gördüyünüz kimi asma tavanla yığılmadır, çox genişdir, həddindən çox. Hamam otağı da yetərincə genişdir. İndi isə evimizin ikinci mərtəbəsi ilə məhsuz yaxından tanış edim. Taxta pləkanlı, gördüyünüz kimi yığılmadır. Mərtəbə arası bir daha nəzərinizə çatdırım ki, monolit betondur. İndi isə evimizin ikinci mərtəbəsi ilə məhsuz yaxından tanış edim. İkinci mərtəbənin birinci yataq otağı. Hər otaqda dəyərlinizlə hazırlamış tavanı alçıpan tavanla kvadrat şəkildə yığılmadır. Gördüyünüz kimi hər bir otaq öz söyğündə təmir olunacaq. Burası tecrə otaqlardan biridir. Buradan da gördüyünüz kimi dəyərlizləzəmiz halçım tavan. kvadrat şəkildə yığılmadır. Və ikinci mərtəbədə də hamam otağı sanitariya qovşağı mövcuddur. Buradan da çəkib sizə təqdim edim gördüyünüz kimi eyni ölçüdədir birinci mərtəbədəki ilə. Burdur. Tavan asma tavandır. Dəyərlizləyəzəmiz sonuncu yataq otağı, qonaq otağının ölçü eyni ölçüdədir demək olar ki, burada isə gördüyünüz kimi divar kağızı hal-hazırda vurulur. Burdur. Ən böyük yataq otağıdır. Burada da alçıpan gördüyünüz kimi fiqurlarla yığılmadır. Və sonuncu yataq otağından isə eyvana çıxır. Burası evimizin eyvanıdır. Dəyərli izləyicilərimiz, evimiz təcili olaraq 78.000 manatla satışa çıxarılıb, real müştərilərimizə endirim olunacaq. Kanalımıza abunə olub videonu bəyənməyi unutmayın ki, yeni satışa çıxan evlərlə birinci növbədə siz tanış ola biləsiniz. Bir daha nəzərinizə çatdım ki, evimiz Şündür ərazisində yerləşir. Duz görünə birbaşa panoramadır. Yeni tikilmiş 6 nömrəli məktəb, ətrafdakı gördüyünüz kimi tam yaşayışlı olan evlərdir. Bir daha nəzəvə çatdırım ki, bizim qiyməti 78.000 manatla satışa çıxarılıb, qapçalıdır. Real müştərilərimizə endirim olunacaq. Kanalımıza abunə olub videonu bəyənməyi unutmayın ki, yeni satışa çıxan evlərlə birinci növbədə siz tanış ola biləsiniz.